Torpaqlarımızın azadlığı uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsinə yüksələn qəhrəman övladlarımızdan biri də Pərviz Məmmədovdur. Pərviz Məmmədovun bugün doğum günüdür. O yaşasaydı 20 yaşı tamam olacaqdı. Ancaq canından çox sevdiyi vətən üçün şəhidlik zirvəsinə yüksəldi. Şuşa şəhərindən məcburi köçkün olan Məmmədov Pərviz Şakiroğlu 2001-ci ildə Bərdə rayonunda anadan olub. Orta məktəbi 2018-ci ildə bitirdikdən sonra həqiqi hərbi xidmətə yollanan Pərviz xidməti başa vurmağa bir neçə gün qalmış. Vətən uğrunda gedən döyüşlərə qatılıb. Biz ömür boyu torpaq həsrəti ilə yanmışıq. Ömür boyu torpaq istəmişik. Ömür boyu biz Şuşa istəmişik, vətən istəmişik. Həmişə Pərviz özü də deyirdi ki, ata Allah qoysa özüm yekəlim, ata Allah qoysa müharibə mənim vaxtıma düşsün. O torpağı mən özüm alım. Özüm gəlim, o torpağı musluğum verim sağ. Çox təəssüf olsun ki, özü qələbəni görmədi, amma o qələbəni bizə yaşatdı. Cəbhənin Füzuli istiqamətində gedən ağır döyüşlərində iştirak edən Pərviz düşmənin xeyli sayda canlı qüvvəsini və hərbi texnikasını məhv edib. Ümumiyyətcə mən uşaqlarımı elə böyütmüşəm. Şuşa mənim üçün hər şeydir. Ümumiyyətcə Azərbaycan hər şeydir mənim üçün. Şuşa mənim üçün bütün həyatdır. Tək mənim üçün, yəni gələcəyimizin həyatıdır. Torpaq varsa, vətən varsa, ana var. Ana varsa, igid oğullar var. Bugün şəhidimizin doğum günüdür. Həyatda olsaydı, 20 yaşını qeyd edəcəkdi. Ancaq içindəki vətən sevgisi və Şuşanı görmək arzusu onu şəhidlik zirvəsinə yüksəltdi. Bugün biz bu insanlara, bu şəhidlərə, bu oğullarımıza gurur duyuruq. Bizi həqiqətən yaşatdılar ki, şərəf nədir? Bizim övladlarımız, öz belə deyək də, həyatların burada yarımçıq övladlarımıza həyat verdilər. Həm də hansı həyatı? Gözəl bir həyat, mərdlik, gurur, övladlar bunlarla davam edəcək. Şəhidimizin cənnətdəki ilk ad günü mübarək olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah əmmə də, bümmə də və onların timsalında da bütün şəhid valideynlərinə səbir versin. Baş əyirəm qarşılarında. Daim nümunəvi xidməti ilə seçilən 19 yaşlı gənc hərbiçi 44 günlük vətən müharibəsində şərəflə döyüşüb. Füzuli uğrunda gedən döyüşlərdə qəhrəmanlıq göstərən Pərvizin ən böyük arzusu isə ata yurdu olan Şuşanın işğaldan azad edilməsində iştirak etmək olub. Pərviz Məmmədov vətən müharibəsinin 3-cü günü sentyabrın 29-unda şəhadətlik zirvəsinə qovuşub. Döyüşlərdə göstərdiyi şücaətə görə ölümündən sonra medalla təltif edilib.